təsərrüfat sahiblərini qane etmiş. Onların sözlərinə görə soğan maya dəyərindən çox ucuz qiymətə təklif edilir. Buna baxmayaraq məhsulun alıcısı da olduqca azdır. Bərdə rayonunda soğan yığımı aparılır. Məhsul toplanılaraq kisələrə doldurulur. Bu il qiymətlər də xeyli aşağıdır. Soğanın maya dəyəri baha başa gəldiyindən bugünkü bazar qiymətləri ilə uzlaşmır. Fermerlər bildirir ki, soğanın maya dəyəri təxminən 25-30 qəpik arasında dəyişsə də, hazırda sahələrdə soğanın 1 kilogram qiyməti 8-10 qəpikdir. Məhsulun ucuz olması təsərrüfat sahiblərinə qane etmir. Onların sözlərinə görə hazırki qiymət il boyu çəkdikləri əziyyətə dəymir. Bir dənə bax setkanın biri gəlir yekun başı 3 manata, 2 manat 50 qəpiyə çıxır. Yəni bunu da heç yığdırmaq, amma satışı belə gələndə bu setkanın bu dəqiqə 3 manata alan yoxdur. Bir dənə fəhləyə yığdırmağı 3 manatdır. Yəni amma bu dəqiqə o qiymətdə alan yoxdur. Bu dəqiqə hamısı qalıb yerdə, məhv olur. Soğanın qiyməti aşağı olsa da alıcı tapılmır. Məhsuldarlıq yaxşıdır. Yaxşı fermerlərimizin əziyyəti əldə qalmasın. Hər halda onların becərdiyi məhsul yaxşı olar. Amma qiymətləndirilməsi çox aşağıdır. Fermerlərimizi qiymətləndirmə qani eləmir. Onların çəkdiyi əziyyətlər, onların çəkdiyi əmək sərfləri, onları büdcənin çoxalması üçün qani eləmir. Nə qədər tutur? Bu 30-35. 30-35 kiloluq kisədən günə 20-25 kisə yığır. Hə, yığırıq, amma pulunu ala bilmirik. O, məhsul getmir deyə? Hə, pulunu ala bilmirik. Ona görə də əlimiz qolumuz soğur, işləyə bilmirik. Təsərrüfat sahibləri deyir ki, yanvar-fevral aylarında xaricdən ölkəmizə xeyli soğan idxal edilib. Nəticədə bazarda bolluq yaranıb. Üstəlik, yığımın eyni vaxtda aparılması bazara çıxarılan məhsulun həcmini dəfələrlə artırıb. Bu isə qiymətə təsir göstərib. Kəndlilər vurğuluyurlar ki, hazırda yığıma aparılan yazlıq soğanın qalma müddəti çox azdır. Bu səbəbdən də məhsulun ən qısa zamanda satışı həyata keçirilməlidir. Hörmətli tamaşaçılar, Yaponiyanın aviadaşımalar sahəsində nə